ibadət ehli olan, lap ibadət ehli olmayan, cəssərlər də bu sualı çox verir. Və bidət ehli bu sualı çox verir. E, sual budur ki, Allahdan qeyrisinə and içmək olmazsa, nə üçün Allah subhanahu wa taala e, Quranda məxluqatına and içir? Əgər biz deyirsək ki, Allahdan başqasına and içmək olmaz. Amma Allah Quranda məxluqatına and içir. Wa shamsi woduha ha. And olsun günəşə, onun nuruna. Wa nun wa qalam wa ma yasthurum. And olsun qələmə, bu onun yazdığına. Wa duha. And olsun doğulan səhərə. Düzdür? Wa tin wa zaytuna wa turis sinin wa haza al balad al amin. And olsun əncirə, zeytuuna. And olsun tur daxına and olsun Əminəmanlıq çərçivəsində olan bu şəhərə, Məkkəyə, vəl-əsər and olsun əsrə, zamana, vəl-fəcr and olsun sübçağına. Bunlar hamısı məxluqdur. Allah Azzə vəcəli məxluqa and içir. Amma siz deyirsiniz ki, Allahdan qeyrisinə and içmək olmaz. Hə bu sualın cavabı nədir? Bu sualın 2 göndən cavabını vermək olar. 1-ci cavab biraz elmi cavabdır. Hər ikisi də elmi cavabdır. Sadəcə olaraq birinci cavab elə bil məsələnin fıqhıdır. Bunu qeyd edəcəm ona görə ki bu başqa məsələlərdə də bizə kömək edəcək. Aydındır? Yəni bunu bilməyinlə vaxtaşırı qabaqva çıxa biləcək bu tipli başqa sualların da cavabını özündə tapmış olursan. O də nədir? Baxın, birinci bilmək lazımdır ki, Quran və sünnə dəlilləri iki növdür. Başa düşülüb, düşülməməsi baxımından. O həm Qurana ayətdə, həm də hədislərdə. O iki növ hansılardır? Birincisi möhkəm dəlillərdir. Möhkəm. İkincisi mütasabih dəlillər. Bu Qurana nisbətdə də belədir sünnədə. Və bunun dəlili elə Quran və sünnədir. Al-İmrân surəsi 7-ci ayə. Allah subhanəhu və təala bürücü olandır ki, o, sənə kitabı nazil etdi. Minhu ayâtun muhkəmat və hunne ummul kitab və ukhru muteşabihât. O Allah hansı ki, sənə bu kitabı nazil edib. Bu kitabda bəzi ayələr möhkəmdir. Yəni mənası açıq aydındır. Və hunne ummul kitab. Bu ayələr kitabın anasıdır. Yəni Quranın kitabın əsli bu möhkəm ayələrdir. Möhkəm ayədir. Qulhu Allahu ehad. Deyək ki Allah o Allah təkdir. Burada başa düşülməyən bir şey var? Yoxdur. Wa va azwacuhu ummahatuhum. Peyğəmbərin zəvcələri möminlərin anasıdır. Başa düşülməyən bir şey var? Yoxdur. Aqimu s-salata va atu zekah. Namaz qılın, zəkat verin. Başa düşülməyən bir şey var? Yoxdur. Yəni möhkəm ayələrdir. Qur'an'ın əksər ayələri belədir. Və ukhru muteşabihat. Digər ayələr isə nədir? Muteşabihtir. <laughs> fə amməlləzîna fî qulûbihim zeyğ. Feyettəbi'ûna mâ teşâbəhə. Qaliblərində zeyğ, yəni əyrilik, qaliblərində xəstəlik olan insanlar fitnə fəsad təhərrətmək üçün və ya o ayələri öz istəklərinə uyğun yozmaq üçün həmin mutəşabi ayələrdən tutunurlar. Çünki möhkəm ayələrdən tutunmaq olmaz axı. Yəni məsələn Qul hüvallahu ehad-dəki o Allah təkdir. Sən bu ayə ilə kimisə izah edə bilmərsən. Çünki ayə açıq aydındır. Amma elə ayələr var ki, mutəşabihdir. Ola bilsin, bəli, alimlər üçün mutəşabih olmasın. Elməhli üçün başa düşüləndir. Amma hər kəs üçün belədir? Yox. Ona görə bidətəhli, qəlblərində zeyq olan insanlar bu qism ailələrdən istifadə edirlər. İndi bunu bu sualın cavabında nə üçün xatırlatdım? Çünki yeridir. Baxın. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: Kim and içirsə, ya Allahı and içsin, ya da sussun. Başqa hədisdə buyurur ki: "Mən ahlafa biğeyriləh faqat kəfer və əşrak." Kim Allahdan qeyrisinə anditsə, artıq küfr edib, şirk edib. Və bu qəbildən olan nə qədər hədislər və əsərlər, hansı ki, Allahdan qeyrisinə and sməyi qadağan edib. İndi sual versəm ki, bu hədislər Allahdan qeyrisinə and sməyi qadağa nədən hədislər? Möhkəm də yoxsa mutəşəbih? Möhkəmdir. Burda başa düşülməyən heç nə yoxdur. Allah Rəsulu buyurur ki, səhabələr xitab edərək: "And içmək istəyən Allah'a and içsin və ya sussun." Başqa hadisdə buyurur ki, "Allahdan qeyrisinə and isən artıq şirkdir. Artıq küfr edib." Burda anlaşılmayan heç nə yoxdur. Deməli, bu möhkəm dəlillərdir. Sən möhkəm dəlillərin qabağına mutəşəbih bir A, yəni həccisi çıxara bilmərsən. Amma deməy ki, Allah Quranda buyurur ki, "Vel-fəcr. And olsun süp çağına. And olsun günəşə, aya. Məxluqatına and içir? Deməli bu dəlildir ki, Allahdan qeyrisinə and ismək olar. Bu mütcəhibdir, yoxsa möhkəm? O mütcəhibdir. Niyə? Çünki biz axı səbəbini, hikmətini bilmirik axı. Allah azza ve celle hələ belə fərz edək ki, bilmirik. Və bilməyə bilərik. Allah azza ve celle nə üçün məxluqatına and içib? Bunu bilməyə bilərik. Və ya hətta hikmətini bilsək belə, ayələrdə o məxluqatına and içən kimdir? İnsan, məxluq yoxsa Allah? Xaliq. Allah azza ve celle özü barədə buyurur ki, "Faalul limayurid." Allah istədiyini edəndir. Allah etdiyindən soruşulmaz. Onlar etdiklərindən soruşulacaq. Çünki bu ayələrdə and içən Allahdır. Aydındır? Və Allah istədiyinə and içir məxluqatından. Və Peyğəmbər sallallahu alayhi və sallam isə insanlara qadağan edib ki, Allahdan qeyrisinə and içmək olmaz. Bu möhkəmdir. Bu isə mutashabihdir. Yəni bu faydanı bunu qeydləməydə məqsədim nədir? Y yəni hətta hətta bir məsələnin cavabını və ya bir şübhənin, bir sualın cavabını bilməsək belə, əgər sənin əlində möhkəm dəlil varsa, sən deyirsən ki, sənin gətirdiyin bu dəlil ola bilsin mutashabihdir. Amma bunun müqabilində mənim əlimdə möhkəm dəlil var. Biz mutashabihi möhkəm dəlilə qaytarırıq. Noxşam dəlil yerindədir. Həm mütaşabihi mən təvil edə bilərəm ki, bu möhtəmaldir. Bu bu mənada deyil, bu mənadadır. Və ya hansı mənadadır da orada lap ixtilaf deyə bilərik. Bunun hikməti budur, ola bilsin budur. Çox mülahisələr ola bilər. Yəni orada qapaq açıqdır. Amma möhkəm dəlillər də yox. Mənim tutunduğum möhkəm dəlildir. Allahdan qərsini and içmək olmaz. Hə. Amma Allah nə üçün and içib? Hikməti nədir? Bilə də bilərəm, bilməyə də bilərəm. Bu, başqa məsələdir. Bu məsələnin birinci cavabı. Və məsələn ikinci cavabı nədir? Ə e, cavab budur ki ümiyyətlə and and içmək qula nisbət ediləndə bu ibadət olur. Qul and içirsə, and içmə özü ibadətdir. Ona görə qul Allahdan başqasını and içə bilməz. Yəni Allahdan başqasını ibadət edə bilməz. Yəni and içmək özü qula nisbətdə ibadət sayılır. Allaha nisbətdə ibadət sayılır, Allaha nisbətdə ibadət sayılmır. Allah kimə ibadət edəcək ki? Aydındı. Allaha nisbətdə nə sayılır? Əgər Allah Azzə və Cəllə məxluqundan nəyəsə and içirsə, bu təşrif üçündür. Təşrif, yəni həmin o qulunu şərəfləndirmək üçün və ya tənbih üçün, yəni diqqəti cəlb etmək üçün. Bunu bildik. İndi sual verilə bilər ki, bu əslində kifayət cavab deyil. Baxın. Biz dedik ki, and And. Qula nisbətdə ibadətdir. Xalığa nisbətdə isə təşrif, tənbih mənasındadır. Yəni Allah bir şeyi and içirsə, o şeyi şərəfləndirmək üçündür. Wa hada al-balad al-amin. And olsun əminamanlıq çərçivəsində olan bu şəhərə, Məkkəyə. Bu Məkkə üçün şərəftir ki, Allah ona and içir. Və ya tənbih babındandır. Yəni diqqəti ora çəkmək üçündür və tin və zeytun, and olsun əncirə və zeytuna və bu gün zeytunun və əncirin faydaları məlumdur. Aydındır? Diqqəti cəlb etmək üçündür. Ha, hə, bunu bildik. Amma bu cavab kifayət eləmir. Niyə? Çünki sual verilə bilər ki, dəlil nədir ki, bir şey Allaha nisbətdə belə ola bilər, məxluqa nisbətdə belə. Bunun dəlilini gətirmək lazımdır. Hətta cavab tam olsa. Dəlil Qurandan. Allah subhanahu wa taala buyurur ki: "İnallaha ve malaikatehu yusallun alannabi. Ya ayyuhallazina amanu sallu alayhi wa sallimu taslima." Həqiqətən Allah və mələkləri peyğəmbərə dua edirlər. Yəni hərfi tərcümə. "İnallaha ve malaikatehu yusallun." Salla yusalli. Allah peygambərə nə edər? Dua. Mələklər peyğəmbər üçün nə edər? Dua. Ey iman edənlər, siz də peyğəmbərə dua edin. Deməli, dua bu ayədə 3 şəxsə nisbət edildi. Peyğəmbər üçün edilən dua, möminlərə, mələklərə və Allah'a. O ediləy şey birdi. Peyğəmbər sünnə edilən dua. Amma şəxslərə nisbətdə mənası dəyişir. Yəni məsələn insana nisbətdə dua nədir? Bildiyimiz dua. Yəni mən peyğəmbər sallallahu əleyhi və səlləm üçün dua edirəmsə, bu duanı kimə edirəm? Allahə edirəm də ki, Allahım ona xeyir bərəkət ver. Düzdürmü? Peyğəmbər üçün dua edirəmsə, müsəlman Allah rəsulu üçün dua edəndə onun duası nədir? İbadətdir. Və ibadət kimə olur Allah. O duanı kimə edir? Peyğəmbər üçün o xeyri bərəkət kimdən istəyir? Allahdan. Bəs ayə deyir ki, bəs Allahda duadır axı. Bəs Allah kimdən istəyir? Hə, artıq sən məcbursan deməyə ki, yox. Deməli dua Allaha nisbətdə mənası başqadır və bunda ittifaq olunub. Çünki ixtilaf ola bilməz axı. Kimdirsə ki, eyni mənadadır, deməli burada başqa bir Xaliq var. Allah ona dua edir. Aydındır? Artıq hamı məcbur olur. Hətta bidətçilər də. Deməli ki, hə, düzdür. Deməli Allahın duası burada mənə başqadır. Bəs nədir? Allaha nisbətdə dua Allahın öz qulunu Muhammad sallallahu alayhi və sallamə öz dərgahında sənayə etməsi. Allahın duası budur. Və mələklərin duası isə həmin qulu üçün Allahdan bağışlanma diləməsi. Fikir ver. Dua Allaha nisbətdə mənası tərifdir. Mələklərə nisbətdə mənası istighfardır, insanlara nisbətdə mənası bildiyimiz duadır və Allah etdirir. Və həmçinin də and məsələsi. Qulə nisbətdə ibadətdir və qul Allahdan başqasına and içə bilməz. Lakin Allahə nisbətdə and ibadət deyil. Təşrif üçün, tənbih üçün deyilən kəlmələrdir. Ona görə Allah Sübhana və Teala öz kitabında məxluqatını and içir amma kulisi Allahdan qeyrisinə and içə bilməz. Aydın oldu cavab? Sual yoxdur ki.